Salam dəyərli müəllimlər, mən Arzu müəllimə. Sizə may sürət qrupu haqqında məlumat vermək istəyirəm. Qeyd edim ki, bu sürət qrupumuz 5 gün ərzində açılmalı, yəni mayın 10-una qədər açılacaq. Qrupumuzda kurikulum qrupu hədiyyə olunur, ehtimal qrupu hədiyyə və ümumi sınaqlar ay ərzində 20 sınaq göndərilir izahları ilə birgə. Bunlar sizə hədiyyə olunacaq. Sadəcə bir dəfə ödəniş edəcəksiniz və bir daha ödəniş olmayacaq. Həftənin hansı günləri dərs olacağı ilə bağlı ətraflı məlumat əldə etmək istəyirsinizsə, şərhlər yazıb və yaxud da ki, ekranda görünən 051-641-8834 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz.